Günaydın'dan akşama başladı. MTV'de akşam şovu. Mikail'in təqdimatında akşamdan akşama. Fərhad Tufan və Qardaşlar İnstrumental Ansamblının gözəl müşayiəti ilə mən, Mikail Güləddinoğlu, artıq buradayam. Fərhad da yanımdadır. Ansambl heyəti də buradadır. Maşallah olsun. Biri-birindən virtuoz musiqiçilər, gözəl musiqiçilər, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Səyyad, sağaldın? Sağalmısan. Bir həftə keçir, belə sağalmalısan. Yaşlılıq belə də yaşlaşırsan, biraz gec sağalırsan, amma eybi yox. İndi eşq olsun. Bəli, bəli, dəyərli tamaşaçılar, axşamınız xeyir olsun bir daha. Bugün bu gözəl səhnəmizdə, MTV-də nələr olacaq, nələr? Bir-birindən gözəl ifalar. Çox sevdiyiniz sənətçilərimiz qonağımızdır ki, mən heç yubanmadan ilk qonağımızı dəvət edəcəm ki, o qonağımız səhnəyə gəldiyi gündən tələbatlıdır. Dünən də tələb olunan sənətçidir. Bugün də mən tam əminliklə söyləyirəm, sabah da belə olacaq. Çünki, Fərhad, belədir də, bəziləri İraq,
bugünkü qonaqlarımızdan. Bəziləri o söz var, deyirləri adı qulağına çatdı. Bir balaca adı qulağına çatandan sonra işi də dayandırır. Elə bilir ki, da bundan sonra hər şey yenə əla olacaq. Qətiyyən yox. Amma hazırda dəvət edəcəyim illərimin dostu. Bəli, illərdir ki, dostluq edirik. Xətrin çox istəyirəm və tam əminliklə bir daha söyləyirəm ki, 7-dən 77-yə hər kəs onun mahnılarını bilir, dillər əzbəridir, uşaqdan böyüyə həm də çox da sevilir. Öz ifası ilə bugün axşamdan axşama Mikayla proqramında Şəbnəm Tovuzlu gəlir, xoş gəlib, səfa gətirib, buyursun. Şəbnəm Tovuzlu, xoş gəlib, səfa gətirib və bircə deyək, süngərli mikrofonu verim və hətta bu ifaya dözməyərək səhnəyə təqdimatsız gələn Pünhan, mənim dəyəri dostum, xoş gəlmişsən. Xoş gördüyüm, mən ilk öncə bütün ekran qarşısında əyləşən bütün dəyərli izləyicilərimizi, bizi sevən insanları, bizi sevməyənləri də, baxanları da, baxmayanları da salamlayıram. Axşamınız xeyr olsun deyirəm, musiqiçiləri salamlayıram. Və dəyərli dostum Mikayl, illərimin dostu, Allah sənə ömür versin. Sən çox dəyərli dostsan bizim üçün.
Mən Pünhanın gəlişini gördüm. Oradan uşaqlar, prodüserlerimiz Pünhanı arxa yoluna keçirmək istəyirlər. Bir də baxdım, Pünhan buradadır. Təzdən bir də geri qayıtdı. Bu da Pünhanın öz, necə deyərlər, çox safdır Pünhan. Özünə məxsusluğudur. Amma bəzən, yəni onu eləməsəydi Pünhan olmazdı. Amma bəzən Pünhan, bu hərəkətlərlə, bu gülməli, necə deyərlər, biraz yarı zarafat, yarı bilməməzlik olan hərəkətlərlə daha çox sevilir dostlar arasında. Belə də ki, bu cür gəlişin də xoş oldu. Axşamınız xeyir olsun deyək. Xoş gəlmişsiniz və Pünhanı da bir yerdə eləşəcəyik. Pünhan, bugün mahnımızı bölüşəcəyik də. Yəni, mən ilk, yəni ikinci ifaçısı sən olduğun üçün sən oxu bugün. Yəni, mən bugün eybi yox. Sonra oxuyaram. Əvvəlam, hər birinizi, Mikar qardaşım, sən də var ol. Allah sənə ömür versin, can sağlığı versin, dəvət üçün təşəkkür edirəm. Ekran arxasında əyləşən tamaşaçılar da salamlayıram hər birinin və gözəl dəyərli sənətkarımız Azərbaycan Respublikasının, elə mən deyərdim, xalq artisti, valla. Ona görə ki, sən o ada layiqsən, ən sevimli bir həm özün gözəl, həm musiqilərin, həm sənətin gözəldir. Mən də həmişə sizlərin qulluğuzdayam. Xətiniz də çox əzizdir. Qulluq sahibi ol, qardaşım. Bəli, buyur. Musiqçilərimiz də sağ olsunlar, var olsunlar. Fərhad qardaşım bu günləri öz sözünü deyəcək. Öpürəm sizi, var olasınız, hələ ki buradayım. Mən bilmədim də, indi mən düşəcəm. Yox, yox, hələ hər şey yaxşıdır. Ağardıma, ağardıma. Probkadan dedim, gecikmişəm, özümü elə atım. Probka Rus dilindədir, Rus sözü olub. Bizim dilinə tərcümədə xacdır. Xacdır. Zamanımız nə qədədir, dostlar? Var mı zamanımız? Yoxdur. 4 dəqiqə zamanımız var. 4 dəqiqə. Sənin mahnın 4 dəqiqəyə bəs edir. Nəzərdə tutduğun bir mahnı var. Canlı oxuyaq. Canlı. Gəl belə eləyək də, bizə hansı mahnını oxu? Bəhbəhi canlı, hə. Bəhbəhi canlı oxu, bəhbəhi. Dostlar, hazır olaq. Canlı oxumasam günah olar. Buyur, buyur. Amma 4 dəqiqə zamanımız var. Yetmez alım kızım, özü bəh bəh bəh.
Teşekkürler. Allah gəl-gəl rəhmət eləsin, məhəbbət kəz olun. Bəli, Allah rəhmət eləsin və təbii ki, Pünhan Piriyev, çox dəyəri Şəbnəm Tovuzlu buradadırsa, bir-birindən gözəl ifalar təbii ki olacaq, amma hazırda reklamlar. Reklamlar. Doğmasan damarımda
yaşında ikinci canım kimi? Kıskanırım seni bir hanım kimi? Seni sevmektendi, seni sevmektendi, seni sevmektendi. İnan, seni sevmektendi, seni sevmektendi, seni sevmektendi. Seni sevmektendi, seni sevmektendi, seni sevmektendi. Şebnem Tozlu'dan seni sevmektendi. Şebnem, bu deyəsən yeni mahnıdır, yoxsa mən bunu yeni eşidirəm? Mikail, bəli, bu yeni mahnımızdır. Bu son bir ayda hazır oldu. Deyirəm də. Sənət dostumuz Əli Pormehir, təşəkkür edirəm. Onun bəstəsidir, musiqisidir, həm duyetdir. Və tək də oxumuşam. Əli dostumuz hər zaman bilirsən gözəl yazır. Sözlər də əladır. Sözlər də çox gözəl. Yəni, bir xanım hər zaman nələrəsə qadir olursa, nələrəsə keçirsə, susursa, bəzən də görməzlikdən gəlirsə, hamısı nədəndir? Onu sevməkdəndir. Bəli, onu sevməkdəndir. Kişilərdə də var da, dostlar. Əlbəttə ki, elə hər şey sevməkdəndir. Yəni, susmaqda, hörmətdə. Bəzən gördüyünü görməməz deyə vurmaq da. İndi baxır nəyə də? Kişilərdə də mülayim olmaqdır. Xanımlarda da hər zaman geymə, çox şeylərə fikir vermək nədəndir? Sevməkdəndir. Bəli, hər şey sevməkdəndir. Tək ki, hər kəs sevsin, sevilsin. Pünhan da sevsin, bir evlənsin. Canımız qutarsın. İnşallah, inşallah evlənsin. Özdə dəvətnamə versin. Biz də deyək ki, qardaşımın toyudur. Bəli. Orada artıq biz deyəcəyik də, sən yox biz deyəcəyik. Bəli, biz oxuyacaq onda. Onda biz oxuyacaq, inşallah, amin. İnşallah, bütün subaylara toy qismət olsun. Tezdi nə deyək? 25. 700 yaşım var. Yox, 25 yaşım var. Ya da 25 zamandır, vaxtdır. 28-də inşallah. Aha. 28-də. 28-də. O Bentley alım sonra. 28-də, bəlkə qəbər eləyək, 28-də, bəlkə gəzdikdə. Bəli. Bəli. Səyyab, söhbət nəsə deyirdin orada Zaura? İndi bilmirəm, Zaurdan sənə keçib, Zaur səni belə deyək də, o qızıqlandırır, sən dönürsən. Mən buydu, mən hər dəfə sənin döyündə gedib evdə bir sənə nərar çəkirəm. Deyirəm, mən buydu, niyə qaldırım? Var olun hər biriniz. Zaur, bu sakit adamdır. Nə keçir, səndən keçir. Səndən keçir. Bəli, ona görə ürəyi buz kimi tut. Zaur təzə maşını alın, ona görə. Ət maşını. Bəli, davam edirik. Mən istəyirəm, dəyəri sponsorlarımızdan söhbət açaq. Daha sonra Pünhan yenə canlı, yoxsa repertuar raid olar? Gəl, bəlkə elə biraz bundan öncə deyək. Toydu qardaşım. Onu canlı canlı. Toylar da gəlir, inşallah. Dəyəri sponsorlarımızdan Oyal məktəbli ləvazimatları. Bəli, Oyal haqqında danışanda hər bir şagird ekran qarşısında bizə baxırsa, mütləq şəkildə bilirəm ki, sevinir. Çünki bu sevinməyin də səbəbi var. Oyaldan təqdim olunan bütün ləvazimatların yüksək keyfiyyəti var ki, işğaldan azad olmuş torpaqların, bölgələrimizin adı həkk olunub, adı var dəftərlərin üzərində. Bax, özü də bununla bərabər Oyalın keyfiyyəti dəftərin vərəqinin qalınlığında bilinir. Eyni zamanda damaların bir-birinə, belə deyək də, üzərinə düşməsində bilinir ki, bir dama digərindən fərqləmir. Bu da balalarımızın gözlərinə qəti ziyan etməz. Çünki ibtidai sinifə gedən balalar hələ ki, öyrəşməyiblər. İlk dəfədir, odur ki, gərəkir ki, Oyal hər bir, belə deyək də, xırdalığı nəzərə alıb. Təkcə dəftərlər deyil, Oyalın təqdim etdiyi, bax, bu gözəl yığcam şəkildə hazırlanmış, kompakt şəkildə termoslar var ki, şəffafdır, içərisində nə varsa,
görünür. Eyni zamanda o balaların, iftidai sinifə gedən o gözəl balaların rahatlıqla aça biləcəyi bir termosdur. Bəli, oyal məktəbli ləvazimatları həmişə olduğu kimi bugün də necə öz sözün deyir. Bəli, Pürhan da söyləyir. Digər sponsorumuz DSP Azərbaycan, dünyaca məşhur olan DSP brendi artıq Azərbaycandadır. Paytaxtımız Bakı şəhərindədir. Sədərə Ticarət Mərkəzi, Şirniyyat Bazarı sıra 19, mağaza 162-163. DSP-də nələr var? DSP-də elektrik məişət avadanlığına nə aiddirsə, siz DSP-dən zəmanətlə özdə çox yüksək keyfiyyətdə tapa bilərsiniz, münasib bir qiymətədir təbii ki, DSP-də olanlar bilirlər və DSP Azərbaycan, DSP.Azərbaycan Instagram səhifəsi də var ki, o səhifəyə daxil olub, daha da dolğun şəkildə məlumat əldə edə bilərsiniz. Onu da xüsusilə vurğulayım ki, DSP mağazasında, DSP Azərbaycanda həm topdan, həm də pərakəndə satış var. 070-777-0303 nömrəsi aktivdir. Əlaqə saxlayın. Təşəkkürlər DSP-yə. Digər təşəkkürlərim bu gözəl studiyamıza bir gözəllik də qatan divan kresloya görə, mebellərə görə təşəkkürlər Mahir Mebel Salonuna, şəxsən Hacı Mahur dostuma. Mən buradan salamlayıram Hacı Mahuru Sabirabadın Yolçubəli kəndinə. Bizə baxır və gözlərin aydın olsun. Hacı Mahur, söyləyirəm mənim dəyəri dostum və təbrik edirəm bütün heyətimizin adından. Hacı Mahur yenə baba olub. Bəli, bu münasibətlə səni təbrik edirəm. Allah səni də, balalarını da, nəvələrini də var etsin. Mahir Mebel Salonu ilə əlaqə saxlamaq istəyirsinizsə 050-634-88-09 nömrəsi aktivdir. Təşəkkürlərimiz bu qədər. Bəli, toy elmin adəti, ənənəsidir. Cavanların şadlığı, təntənəsidir. Bütün valideynlərin həvəsidir. Qurban olun bu toyların sədasına. Qismət olsun, qoy hamının balasına. Hamının balasına qismət olsun ki, bax orada Şəbnəm Tovuzlu da olsun. Bax orada Pünhan Priyev da olsun və söyləsin ki... Əsas odur toy olsun. Və söyləsin ki... Toydur qardaşım. Bəli. Bugün atır subaylıq daşını Nə gözəl gündür bugün atır subaylıq daşını Hər yana səs saldı bu tay Ürəklərdə qaldı bu tay Hər yana səs Atır subayın daşına, atır subayın daşına Tayıdır qardaşımın, adı tazı başımın Nə gəzəl gündür bu gün, atır subayın daşına Tayıdır qardaşımın, adı tazı başımın Qardaşımın
adı tacı başımı. Ne güzel gündü bugün hatırısı bayrandaşımı. Aşkın ben.
Yavaş gel, yavaş yavaş gel. Hay bakım ben sana yavaş gel. Yavaş gel, yavaş yavaş gel. Hay bakım ben sana yavaş gel. Balanım başına ey güzel peri. Balanım başına ey güzel peri. Ama bela bilmedim kimi yarsan. Ben bile bilmedim kimi yarsan. Ama bela bilmedim kimi yarsan. Ben bile bilmedim kimi yarsan. Ama bela bilmedim kimi yarsan. Ben bile bilmedim kimi yarsan. Ama bela bilmedim kimi yarsan. Ben bela bilmedim kimi yarsan. Kimi teşekkürler Pünhan Priyev'den yine canlı canlı ifa. Saat 5'te yatmışam ben, nefis olmuşam, 5'te yatmışam, ona göre biraz sesim... Yok, yaxşıdır da, yaxşıdır. Boğulur biraz. Boğulmursan, boğulmursan her şey güzeldi. Boğulmazsan, sen tek burada dərinə getmə boğulma. Dərinə getsən boğularsan, üzdən, üzdən. Bəli, və SMS-lərimiz var ki, zamanınız var mı bir iki SMS-i oxuyaq? Aha. Odur ki, bizi izleyenlerden, bizi izleyirler ve yazırlar ki, salam akşamı xeyir Mikayıl kardeşim, değerli qonaqlarınızı salamlayıram. Mikayıl kardeşim, müğənni qonaqlarınızdan, qonaqlarınızı salamlayıram. Cəmil Lənkarandan yazır. Eləcə də səs göndərməyin, səs göndərirlər. Bunu, Bərdədən Elgiz dostumuz bizi izleyir və eyni zamanda operator Nurlan kimdir burada? Nurlan. Nurlan, bəli, Nurlanı göstərin də. Nurlanın bugün ad günüdür. Təbriklər, Nurlan. Eşq olsun, alqışlayırıq Nurlanı. Nurlan da bizim dəyərli operatorlarımızdan, kollektivimizin üzvlərindən biridir. Elgiz Pənahov izləyir bizi, Bərdədən salamlayır. Hacı Mahir dostuma bir daha gözlərin aydın olsun söyləyirik. Yazırla salam, axşamınız xeyir olsun. Türkiyədən, Yozqatdan, Gülafət xanımdan salamlar. Sevə-sevə izləyirik sizi. Bugün qardaşım Fazilin doğum günüdür, xahiş edirəm, təbrik edin. Bəli, biz də öz adımızdan qardaşımızı təbrik edirik. Bir şəkil də göndəriblər hazır ki, verilişimizdən. Tamaşaçımızdan biri yazır ki, çox sağ olun, bu əla oldu. Mikayıl müəllim, ürəyim açıldı, qonaqlarınızı gördüm, Pünhan oxudu, xəstə idi, anam sağaldı. Salam axşamınız, salam axşamınız xeyir. Necəsiz, sevə-sevə izləyirik. Çox gözəl qonaqlarınız var. Fərhad Tufan ansamblı salamlayırıq. Gözəl yazıblar özdə. Gözəllər, gözəli Şəbnəm xanıma, Pünhan bəyə salamlar. Bugün mənim ad günümdür. Aha, qardaşımın doğum günüdür. Bu münasibətlə təbrik edirik yazıblar. Bəli. Və oynamağı sevirsən, Pünhan? Belə də yox, amma belə kətdə oynamışam. Aha, nə oynamışsan? Mənim yanıq kərəm zad belə. Aha, o rəqsdir. Amma biz burada rəqs eləməyəcəyik. Oynayacaq. Bu oyun, Şəbnəm, başqa oyundur. Amma reklamlardan sonra. Reklamlar. Mən də...
Teşekkürler Fərhad Tufan ve Qardaşlar İnstrumental Ansamblının güzel müşahiyyətiyle. Yenə kısa reklam fasiləsindən sonra buradayıq. Axşamdan axşama Mikayla programına tamaşa edirsiniz. Şəbnəm Tovuzlu ve Pünhan Piriyev'den bir-birindən güzel mahnılar bəxş olunub. Ve yenə də sizlerin şərəfinə, siz değerli tamaşaçıların şərəfinə səslənəcək. Mən reklam fasiləsində SMS-lərə nəzər yetirirdim ki, kimlər yazıb. Baxdım ki, yenə böylərdən dönə-dönə üzr istəyirəm. Yenə mənim oğlum tamaşa eləyir, baxır. Deməli, bir dəfə Şəbnəm gələndə 2 milyonu ötdüyü o. Ki, Şəbnəm, yadındadır o. Ki, yəni, sən ifa eləyəndə birdən gördü ki, bunu göstərirlər. Gətirmişdim burada. Şəbnəmi çox istəyir. Hə, birdən belə işarə əlinə elədi, o 2 milyonu ötdü. Və indi də Fünhana qarşı böyük bir sevgisi yaranıb və öpürəm onu. Səsi buradan eşidilir. Nə göndərib görək? Ana sanki qələm çəkib, nə ilahi, nə ilahi, acıb əbbəh. Öpürəm səni. Səni bax buradan öpürəm, bağrıma basıram. Hikayənin oğlu çox şirin uşaqdır. Allah bütün balaları sağlasın. Bütün balalar şirindir və gediyat. Da gediyat. Uşaqdan böyüyə kimi. Allah Teala ömür versin, can sağlığı versin, Allah sağlasın. Allah bütün balaları sağlasın. Bəli, balalar da oyun oynamağı sevir, amma böyüklərin oyunundan deyir. O oyun, bu başqa oyundur. Bu oyunsa bir başqa oyundur. Demək, Azərbaycan filmlərinə tamaşa etmişsiniz də hər biriniz, təbii ki. Və hazırda Azərbaycan filmlərindən musiqilər səslənəcək, mahnılar daha doğrusu səslənəcək. O mahnıları eşidib xatırlayacaqsınız, tapacaqsınız daha doğrusu ki bu mahnı hansı filmdəndir, hansı filmdə səslənib. Pürhanla başlayaq. Səslənsin. Səssiz filmdəndir. Adı güngül oyandı, hər tərəfə boyandı. Dərdim hər neçə yolla yanar, o da qalandı. Daha da qar sevərlər, ağaçda da sevərlər. Özünə çox güvənər, üstünə yar sevərlər. Mən güləm gülüzüm, belə heç zaman solmaz. Mənim kimi gözəli, belə sevməmən olmaz. Mən güləm gülüzüm. Bizə də... Aha, yaxşı, yay necə olur? Yay necə olur? Bax, ipucu verir. İsti, istinin sinonimi. İsti, sonra nə? Qızmar olur da, hə? İsti, qızmar, həllə. Sonra? Qızmar. Qızmar, günəş. Günəş də, qızmar, günəş. Qızmar, günəş altında. Həmin filmdən səslənir. Plus kinoğun adı yadımda. Qızmar, günəş altında. Bəli, baxmamısan sabah. Mən buna baxmam. Mən uşaq olardım, mən nə bilmirəm. Nə olsun, mən də uşaq olmuşam da, amma bütün filmləri əzbər bilirəm. Mən ancaq ujastad belə vəhşi kün olardım. Qorxulu filmlərə. Hə, mən ki ondan. Tamam vəhşi sən sən. Valla. Deməli, diqqət. Mən onlara baxıram. Diqqət. Bir də İsmailin kinasına baxmışam. Onun da adını düzdür. İsmail. Öcə yanadır o filmlərdə. Hə, öcə yanadır. Diqqət, Şəbnəm Tovuzlu üçün səslənsin. Nəğmə sustu dodaqlarda, dilə gəldi tüfənglər. Mənim atam uzaqlarda, cəhbələrdə bir əskər. Cəhbələrdə bir əskər. Yox, yox, yox. Yaxşı, belə eləyək də, belə eləyək. Mikrofona zəhmət olun. Başımız qarşı toylara. Bircə dəqiqə. Yox, o toylara qədər biz filmlərə də tamaşa edək. Bircə dəqiqə. Fərhad, Fərhad, mən, yox, yox, baxmısan o filmə, kömək eləməsin prodüser. Aha, baxmısan o filmə, bura gəl, bura gəl. Aha, yəni, heç şərikli toyumuz olub kimdənsə? Necə şərikli? Məsələn də, yəni, yarı-yarıya, deyiblər ki, bu pulun yarısını sənə verəcəm, yarısını, ipucu verirəm də, şərikli... Şərikli... Çörək. Şərikli çörək. Şərikli çörək. Dostlarımızla elə hər zaman şərikli toylara bir gedirik. Pulumuzu bütöv də veriblər, biz öz aramızda bölmüşük. Bəli, bölüşmüşsünüz. Elə biri siz özünüzlə də olun. Mən də, bəli, bəli. Diqqət, yenə mahnı səslənir. Pulun ağzını yesədiyin olar. Diqqət, Pünhan, eşidək.
Hele ben bak dedim de. Hansı filmdi? Hele Öce Ayağına. Öce Ayağına film. Bari. Öce Ayağına. Ya. Yeni çıktı o da. Ha, o Öce'nin Öce'ydi artık. Növbəti mahnı. Yo bilirsen aslında yo mahnın. Bilirsen, ben köhne filmlerin hamısına bakmışam. Sadece adları yani adlarını yadımdan çıxarmışam ama bir neçesinin adlarını bilirəm. Məsələn ən çox baxdığım film dediyimiz kimi Ögeyan olub uşaqlıqda, Yaşıl İynəkli Adam olub. Yani bir almanın iki yani Alma almaya benzer. Alma almaya benzer. Bu film ise? Əhməd Haradadır. Yani bu film, filmlere çok bakmışam. Ama eliler var ki adam yaddan çıxardır. Bəxtiyar filmindendi. Bəxtiyar. Bəxtiyar filmindendi. Rəşid Behbudov ifasıyla. İfanı bildim Rəşid Behbudovdur. Nə yaxşı bunları sizə hər şey getirirsiniz, yada salırsınız. Hatırlatmadı da. Aslında bilməliyi. Deməli, burada yəqin ki, belə deyək də, mənim yaş təvəqəmdə, hamı o bir serial var idi, Türk serialı idi. Bizim zamanlarda daha məşhur idi, Çalı Quşu. Mən tam əminəm ki, baxanlar indi bilirlər ki, o filmdə bir yer var idi, ən qorxulu yer idi. O ki, çarşaflı ki, bir arvad, örtüklü arvad çıxırdı ya ağacın arxasından ki, şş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 
mahnılarımız var yoksa kifayet eliyiz. Var deyirler. Pürhan, dikkat. Musiqiçilər kömək edir. Cadollum yer basmayıb geriyə. Aha, bəli, deyir qorxu. Dədə Qorqud, qorxa-qorxa demə. Və növbəti bir mahnı Şəbnəm də tapsın. Yer basmayın yerinə, o Dədə Qorqud. Bəli. Gecələr əlvida. Ömrümdən nə qaldı, nə qaldı nəfəssiz dünyada. Elvida, o günler ulduzlu geceler, elvida. Ömrümden ne kaldı? Kim tələsirdi? Zar, zar nədi? Biraz tələskən. Təhminə və zaur. Bəli, bəli, bəli. Təhminə və zaur, hə? Bəli, və kifayət eləyir. O filmdə ən çox sevdiyim mahnı Küçələrə susam. Orada Təhminə Zaur üçün. Mikail qardaş, bax tələdə. Küçələrə susam. İnan mənə zaur. Təhminə və zaur filmində. İnan mənə zaur. Orada deyir ki, səni sevən çox olacaq. Səni sevən qadınlar çox olacaq. Amma Zaur, inan mənə ki, səni təhminə qədər heç kim sevməyəcək. Məndən olmayacaq. Bəli, ona görə sevgi filmlərinə baxmaq lazım. Rəşid Ozarqoğlu ilə ərsəyə gələn Təhminə və Zaur filmi Respublikanın xalq artisti Fəxrəddin Manafov, çox görkəmli aktyorumuz, böyük aktyorumuz. Hansı ki, təkcə o filmlə tanımamışıq. Təhminə və Zaur filmi nə qədər onu bağışlamaq Ölsən Bağışda, Ölsən Bağışda filmi, sonra Park filmi var. Mən hər birinə tamaşa etmişəm. Yox, tamaşa etməliydim də. Bəli, kifayətdir, kifayətdir. Və mən buradan Göran Boylular da salam deyirəm. Baxıram ki, SMS-də çox yazırlar. Gəncədən bizi izləyənlər var və eləcə də Göran Boydan bizi mənim çox dəyərli dostum Feyruz müəllim izləyir. İnşallah yaxın zamanlarda Şəbnəmlə bərabər elə orada inşallah olacaq. Bəli, salamlayıram bir daha. Ailəliklə əyləşi Feyruz qardaşımız bizə tamaşa eləyir. Var ol, əziz dostum. Təbii ki, qapınıza, elinizə, obanıza həmişə toylu büsatlı günlərə gərək söyləyirik. Canlı ifaya keçid alacaq. Canlı ifa lirika olacaq da, elədir mi? Mən də istədim ki, gözəl bir lirikalarımızdan ifa eləyək, daha sonra şən mahnılarımız olsun. Təbii ki, hər kəs seyr eləyir bizi, hər kəs dinləyir. İnsanlar bir əhval-ruhiyyə daha gözəl olsun. Çünki sənin və efirin hər zaman əhval-ruhiyyə gözəl olub, Mikail belə olmalıdır. Sizi bəyənməmək olar mı? Sağ ol, Fünan.
Buyurun. Nedir gözlerinde bu gemli su var? Unut kederini, gemini unut. Hele ki geldiğinde ben varım senin. Unut kederini, gemini unut. Nedir gözlerinde? Gözyaşım sele dönsem.
Tozlu'dan canlı canlı ifa. Bax elə bunun səbəbidir ki, mən elə buradan deyəcəm də, mən boş yerə demədim başlayanda da və bu sferada olanlar da bilirlər, əgər deməyənlər varsa, yəni bu sahədə olanlar, demək ki, o qıcıqdan demir. Yəni siz onlarda qıcıq yaradırsınız deyə onlar demirlər. Amma bu reallıqdır ki, mən adlar saya bilərəm ki, çünki mən Fərhad da onu deyə bilər ki, biz şənliklərində daha çox oluruq. Bugün gəldiyi, səhnəyə gəldiyi gündən Şəbnəmlə mənim ilk tanışdığım 2013-cü ildə olub. 2013-cü ildə Sevimli Show'da, orada, onda belə deyək də, ilk efir idi də mənim efirimdə, ilk efir idi və Şəbnəm ora gəldiyi gündən, bugünə qədər gündəndədir. Bu da öz üzərində çalışmağındandır. Bugün boş yerə, ki məsələn balasına toy eləyənlər, boş yerə çağırmır ki. Ona görə çağırır ki, orada canlı ifa var. Təbii ki, öz repertuarına aid olan mahnılar da var ki, onu da orada istəyirlər. Ki, ola bilər də, orada elə alətlər ola bilər ki, aranjiman vaxtı o canlı-canlı ansambl onu edə bilməz. Amma çox bax, bu canlı ifanın bəhrəsidir. Mikayəl. Eləcə də, bax, mən buradan salamlamaq istəyirəm. Əflatun Qubadovu, Manafağayevi, yəni bu sıradan çox saya bilərəm. Adlar var ki, bu gəldiyi gündən, gündəmdədir, Şəbnəm Tovuzlu da təbii ki. Mən boş yerə bunu demirəm. Çox sağ ol, sənin də bir dost kimi hər zaman dəstəyin, yəni öz səmimi dost kimi bizə göstərişlərin olub. Çox sağ ol, verilişlərlə bağlı. Amma mən hər zaman bir söz demək istəmişəm. Sənət dostlarımın bir çoxları gözəl ifaçılardır. Çoxları, bəylər də, xanımlar da. Amma belə bir şey var. Bəzən düşünürlər ki, canlı oxumaq o demək deyil ki, canlı oxudu. Pünan, sən mən dediyimi düzgün başa düşərsən, çünki sən özün də bu şeylərlə çox rastlaşmışsan. Oxuyurlar, amma bu xaric deyilən bir şey var. Öz oxuduğunu özü duymamaq deyilən bir şey var. Tanali söhbəti var. Yəni, burada həmişə ifaçılar bir-birlərini bəyənməməzdik və el şənliklərində olanda da, mən bunu niyə vurğuluyuram? Çox rastlaşıram ona görə. Bəzən düşünürlər ki, mən ayağa durdum, oxudum, mən istəmirəm o gəlsin, məndən yan-yana oxusun. Amma o demək deyil. Orada tanallıq söhbəti var. Uyğun olur. Uyğunlaşma söhbəti var. Yəni, mən də hər zaman bir zil oxuyan bir ifaçı kimi, xanım ifaçılardan, yəni də mənim də öz səsimin diapazonu olduğundan, məsələn, mən açıq deyə bilərəm, çox bəy ifaçılarımız Pünhanla yan-yana durub ifa eləyə bilməzlər. Çünki Pünhanın zil səsi, Pünhana zil səsi var və tanallıqları, onun dediyi tanallıqlar yüksəkdir. Amma bizim bəy oxuyanlarımız var ki, aşağı notlardan oxuyurlar. Elədir ki, var xanımlar. Yəni, bəzən inciyirlər. Mən o inciməməklərini burada ona görə izah edirəm ki, biz el şənliklərində ayağa durub oxuyanda, yəni biz əgər deyiriksə, biz buradan ifa edirik, bu mən rahat oluram burada. Gəlirlər, sonra bir də əyləşirlər. Uyğunsuzluq olmasın deyə, ona görə. Amma mən Könül Kərimova ilə əzizimdir, canımdır, çox sevirəm. Bahar Lətif qızıdır, Zemfiradır, bax elə Ülviyə özüdür, çox vaxtlar Nazəni xanım. Biz, mən bunlarla yan-yana durub, İstədiyim tanallıqlardan uyğun olur. Uyğun gəlir. Ona görə Pünan mənə razılaşıram. Davam eləyəcəyik. Elə bu vaxtda da tam uyğun bir zamandır, məqamdır daha doğrusu ki, qısa reklam fasiləsində ayrıla. Reklamlardan sonra deyəcəklərimiz də var. Gözəl mahnılarda reklamlar. Gözümdə zülmətə döndü bu alə. Gözümdən zülmətə döndü bu alə. Mən səni sevən gün
peşiman olsan da axtarma məni, axtarma mən. Cavallı gənc günə düşmüş mənim bu firavan kəndim. Cavallı gənc günə düşmüş mənim bu firavan. Geceler gözlerin xanı görmemen. Geceler gözlerin xanı görmemen. O siyah nergiz mestanedendi. Sağ
bakışlı yanım nele gel kana göz gel gel kana bineyim de yana göz bineyim de çana göz gel kana göz gel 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 kana göz bineyim de çana göz bineyim de çana göz gel kana göz birimi söyləyirik çünki Fərhad Tufan və qardaşlar instrumental ansamblı həmişə olduğu kimi mükəmməldilər. Bəli, istər şənliklərində, toylu büsatlı günlərdə, istərsə də efirlərdə və ən əsası odur ki, fərqini bilirlər. Efirin efir yeri, səhnənin səhnə yeri, eşənliyində eşənliyi yeri var. Çünki toylarda elə bir sifarişlər ola bilər ki, o efirə yansımaz. Bəli.
qətiyyən olmaz. Mən istəyirəm ki, bu məqamda saz düzümə görə dərin təşəkkürlərimi bildirəm Sulduz ustaya. Təşəkkürlər Sulduz. Sulduzun çalışdığı ünvan Platin Studiyada. Özdə yeni təmirdən çıxmış Platin Studiya. Bəli, Sulduz. Gedəcəksən Pünar? İnşallah. Bəli. Gözəl düzəldib satıram. Gözəl düzəldibsə səni özüm aparacağım Sulduzun yanına. Və Sulduzla əlaqə saxlan. Onda üstünə qoyacaq. Aha, yəni Sulduz qiymətsizdir, ya, bəli. Çoxları Sulduza müraciət edir, yəni bu sferanı nəzərdə tuturam. 055-210-39-15 nömrəsi ilə Sulduz dostumuzdan əlaqə saxlaya bilərsiniz, istədiyiniz saç düzümünü məhz sizin üçün təşkil edəcək Sulduz usta. Və mən hazırda söyləyirək ki, reklam fasiləsinə ayrılacaq, amma istəyirəm ki, bir baraca da nəzər yetirək, bax, bizi salamlayırlar, çox dostlarımız var və dostumuz Dövlət Yol Polisi əməkdaşı Asim qardaşımızın qızı Mədinənin 3 yaşı olub, bu münasibətdən təbrik edir babası Nazim, dayıya, nənəsi Rəsmiyə xalaya, anası Fidan xanıma göz aydınlığı veririk. Eyni zamanda bizi Lənkərandan izləyənlər var, Səbirə xanım izləyir Lənkərandan, bizə öz salamlarını göndərirlər və Fərhad öz təbrikini deyəcək, reklam fasiləsində ayrılacaq. Fərhad, kimlərin ad günüdür? Təşəkkür edirəm. Buyur. Mən bugün üz istəyirəm, qaynanam Ləman xanımın 60 illiyi də 60 yaşı tamam olur. Mama dediyində hə? Bəli, anamın. Bəli. Öyle, o da ana sayılır. Təbrik edirəm ailə üzvlərimiz adından, Allah təaladan ona uzun ömür, can sağlığı arzu edirəm. Bir də Gədəbəyli Mikail qardaşımız, sən adaşın. Onun da ad günüdür, dəyərli qardaşımız, Mikail qardaşımın da ad günüdür. Onu da dostlar, qardaşlar adına, elə sənin adından, qardaşlarımız adından təbrik edirik. Uzun ömür, can sağlığı arzu edirəm. Təşəkkür edirəm. Bəli, mən də bütün təbriklərə qoşuluram. Reklam fasiləsində ayrılırıq. Mülayim ana, özün necəsən? Reklamlar.
eşk olsun Ferhat Ufan ve kardeşler instrumental ansambulu. Dostlar, her biriniz var olun, sağ olun ve məqamdır ki, mən dəyərli sponsorlar haqqında danışım. Oyal məktəbli ləvazimatları bizim sponsorumuz Oyaldırsa yüksək keyfiyyətdən söhbət açılacaq. Biraz bundan öncə, elə ilk əvvəl Oyaldan danışanda Oyalın təqdim etdiyi keyfiyyəti dəftərlərdən söz açdım və hazırda mənim əlimdə Oyaldan təqdim olunan rəsim albomu var ki, keyfiyyət elə bu albomu götürəndə hiss olunur. Üz qabığı necə belə həm nəfis tərtibatda hazırlanıb, eyni zamanda qalınlığı ilə seçilir. Vərəqlər Şəbnəm. Oyalın təqdim etdiyi rəsim dəftərinin vərəqi o qədər qalındır ki, yəni nə qədər yağlı flamastırla yazsam belə digər vərəqə əksi çıxmaz. Yəni görünməz. Bu oyal keyfiyyətidir və eləcə də rəngləmə zamanı necə rəngləmək lazımsa, burada da yazılı surətdə nümunəsi göstərilir. Yəni içərisində rəsim dəftərinin. Və mən burada Oyaldan təqdim olunan penal deyirlər də, yəni qələm qabları müxtəlif ölçülərdə var. Studiyamızda hazırda gətirdikləri iki ölçüdədir ki, masanın üzərinə də çox rahatlıqla dayanır. Bax, dayanaqlıdır eyni zamanda. Pozandır, qələmdir, belə deyək, karandaşdır. Hər biri yerləşir, gözəl tərtibatda hazırlanır baralarımız üçün. Təqdim olunur və mən Oyaldan təqdim olunan kleyi də, belə deyək, yapışqan Ruslar demişlər, o qədər öyrəşmişik kley deyə. Yapışqanı, bax, 5 il, 6 il boyunca bizim balalar bundan istifadə edə bilərlər. Çünki burada da oyal keyfiyyəti var ki, yapışqan elə dərhal da yapışır. Yəni, istədiyiniz vərəqi-vərəqə yapışdırmaq çox asanlıqla olacaq dəyəri. Şagirdlər, bəli, oyal keyfiyyəti eşq olsun oyala söylüyürük və digər sponsorumuz DSP-dir. Elektrik məişət avadanlığına nə aiddirsə DSP-də əldə oluna bilər. Bugün belə DSP brendi, hansı ki dünyaca məşhur olan DSP brendi paytaxtımızdadır, böyük bir mağazadır, yəni açılışında biz də iştirak etmişik. DSP Azərbaycanda təkcə toz soran, ütü deyil, burada fen var, burada bəylər üçün də nəzərdə tutulan üçün makinalar var. Eyni zamanda onu da vurğulayım ki, burada topdan da satış var, pərakəndə də satış mümkündür. 070-777-0303 telefon nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Eyni zamanda onu da xüsusi ilə vurğulamaq istəyirəm ki, dsp.azərbaycan. dsp.azərbaycan Instagram səhifəsidir. Instagram səhifəsində daxil olub, tam dolğun şəkildə elektrik məişət avadanlıqları haqqında təbii ki, DSP brendi adı altında sizə təqdim olunan məhsulları daha da yaxından tanıyacaqsınız. Çox münasib qiymətədir. Hər bir aldığınız elektrik məişət avadanlığına zəmanət var, yüksək də keyfiyyət var. Bir daha vurğulayıram, Sədərək Ticarət Mərkəzi, 19-cu Şirniyyat Bazarı, 19-cu sıranın girişi, mağaza 162-163. Təşəkkürlər DSP-yə. Bəli, təşəkkürlərimiz bu qədər. Bir oyunumuz da var. Nədir bu? Bu əslində çətin deyil, bu asaqdır. Asaqdır. Yəni, mən sadəcə olaraq söyləyəcəm, bir sözü söyləyəcəm. O sözün mahnılarla siz vəsf eləyəcəksiniz. Və bizim qonaqlarımızdan Şəbnəm Tovuzdur və yaxud da Pünhan Piriyev kim əgər o sözə uyğun mahnını oxuyub-oxuyub sonda mahnını tapa bilməyəcəksə, qalib digər tərəf olacaq. Odur ki, mən rica eləyirəm, buyurun, oxumaq mikrofonu ilə, süngərsiz mikrofonlarla. Gəl Pünhan, gəl. Hara gəlin? Gəlin, tam meydanı, mərkəzə, mərkəzə gəlin. Diqqət! Mənim söyləyəcəyim söz, indi deyəcəm, amma mahnılar qısa-qısa. Yəni, diqqət-diqqət, dünya. Buyur, qısa-qısa. Kimlərə qaldı dünya, dolu boşaldı.
Dünyaya bəli. Eyni mahnı. Eyni mahnı olmaz da eyni mahnı. Eyni mahnı olmaz. Kimi anlatırsan, kimi güldürsen dünya. Kimi yaşatırsan, kimi mahvedirsen dünya. Her cefan senin, ya yapan senin. Söyle neylirsen dünya. Yapan sen, yok mefan sen, söyle neylirsen dünya. Dünya. Kömey olmaz da kömey olmaz. Dünya bizim dünyadır. Dünya benim dünyamdır. Dünya bizim dünyadır. Dünya bizim dünyadır. Zaur. Zaur. Biri sen de yani o biri de gelsin. Yani ne demek istiyorum da? O şu valideyn ki birden gelire verir. Bizim bura gelsin. Bak indi bak o sürətlə gələr ama. Biri de gelsin. Köme o bəhbəsinə. Şəbnəm xanımındır növbə. Dikkat. Beşə qədə sayıram. Bu dünyalı unudara. Gülüm senin kucağında, lav olaydı gülmeyeydi, dilim senin kucağında. Bu dünyanı unutara, gülüm senin kucağında, lav olaydı gülmeyeydi, dilim senin kucağında. Həmin yeri verdən amı. Yəni aşağıdan deyir. Aha. Dünya gəzəndi. Hayır, hayır.
Dünya güzeli, vallahi güzeli. Dünya güzeli, bunla bu dünya güzeli. Dünya güzeli, billik güzeli. Dünya güzeli. Söz de yok da mahnı. Öyle şey, bəli, bəli. Eşk olsun her birinize. Ve sonluqda da mən avazla deyə bilməsəm də səsim yoxdur, amma sözlə deyəcəm ki, ay dünya, bəli, ay dünya. Davam eləyəcəyik, mən bir daha SMS-lərə nəzər yetirirəm ki, hansı kimlər bizə tamaşa edir. Bəli, bəli, yazırlar ki, aha, bizi izləyənlər Lənkərandan Nurtaş xanım yazır ki, salam de, sevirəm də bu xanımı, Şəbnəm xanımı nəzərdə tutur. Eləcə də İlqar Nehrəmli bizi izləyir, salam deyirik İlqar dostumuzu da. Ruslan Cəllabatlı, Ruslan Əbilov, sabah bizim qonağımız olacaq, salam deyir bizləri. Salamlar olsun, hazırlaş. Murad dostumuz Mingəçevirdən salamlarını göndərir. Daşkənddən yazırlar, bizə dəqiqə, ya iz Ташкента. Шабням хани очень рада видеть ее. Мы ждем Ташкент в гости. Спросите, пожалуйста, где можно увидеть ее. Benim yani söylemek istedim ki, ben harada onu görebilirim. Mikail'in verişinde görebilirsiniz. Benim böyle, yani ben öz nömremden değil. Yani ötürürler ki, ben buradan okuyorum. Bir de ya bugün rus dilliler yazdım ki, adım Səmadı, mən tərcümə edim. Səmadı, salamlayıram qonaqlarınızın hər birini. Bir tamaşaçımız da yazır ki, nəvəm Emilyanın 2 ayı tamam oldu, təbrik edin. Mən də Emilya balanı təbrik edirəm. Salam Mikail müəllim, sizin verilişə Rusiyanın Surqut şəhərindən tamaşa edirik. Qonaqlarınızı salamlayırıq. Rüfət salamlayır bizləri. Axşamınız xeyir olsun. Xaçmazdan, maşallah SMS-lər o qədərdir ki, xaç itirdim o həmin SMS-i. Xaçmazdan tamaşa edirik. Yekaterinburg'dan yazırlar ki, qonaqlarınızın hər birinə salamlar olsun. Günhan bəy və Şəbnəm xanımı inşallah Gürcüstanda görmək istəyirik. Tiflisdən yazırlar. Mikail müəllim, mənim anam da qonaqları salamlayır. Sizin bütün verilişləri hər zaman izləyirik. Tovuzdan yazırlar. Salam qonaqlarınız, yoraqlarınızı və yerlim Fərhadı salamlayıram. Yəqin bizim Fərhad Tufan nəzərdə tutur. Saatlı rayonu Əhmədbəyli kəndindən Agil müəllim. Bəli, eləcə də salam olsun sizə və qonaqlarınıza. Necəsiniz, mən Şəbnəm xanımın fanatıyam. Sizə tamaşa edirəm Lənkəran şəhərindən. Ad günü Ayaz dostumuz yazır, sonra... Salam Mikail müəllim, mən Şəbnəm xanımın xəstəsiyəm, onun fanatıyam, mənim bacım da onun fanatıdır, sizdən bir xahişim var, mənim sevdiyim adam hərbiçi Eltona deyərsiniz, mən onu çox sevirəm. Aha, Elton, səni sevən var və sevirəm, onu məndən heç kəs ayıra bilməz, özünü yormasın bəziləri. Yormasın bəziləri, Şəbnəm xanım, səni itirməkdən qorxuram manısını istəyərdim, çox xahiş edirəm, mesajı səsləndirərdiniz, məni sevindirərdiniz, amma adın yazmayıb. Elə bu qorxuram mahnımız xanıma görə gələr, elə öz sevdiyinə geçsin o mahnı. Bəli, səslənər. Bütün sevənlərə geçsin. Bir təbrikimiz də var, onu da çox təbriklər var, amma mən də Qəhrəman Tərtərin Borsunlu kəndindən salamlayıram dəyərli aparıcımızı Mikail bəyi, ansamblı və çox sevdiyim Şəbnəm Pünhan bəyi, gözəl efirləriniz və qonaqlarınız olur. Bir də hal-hazırda bizləri, sizlərin əziyyətini çəkən hərbçilərimizi, polislərimizi də salamlayın. Yazan Səlimova Gülnardır. Bəli, tərtərdən bizə tamaşa edirlər. Hər biri var olsun. Salam Qazaxıstandan yazıram. Amil bəy, çox super, çox sağ olun. Nə olar, oxuyun. Amil bəy, oxuduq. Buradan da Qazaxıstana salamlar olsun. Bizi Göyçaydan izləyirlər. Yazırlar ki, Şəbnəm xanımı, Şəbnəm xanımdan oldu canlı. Yəni, biraz bundan öncə yəqin yazıblar.
Canlı ifalar təbii ki bugün olub. Xanbala müəllim bizi izləyir. Yazır ki, salam qonaqlarınızı hər birini salamlayıram. Xüsusilə də Şəbnəm xanımdan yoxdur da. Fərhad da ki, bir dənədir. Pünhana salamlarımı söyləyin. Kimdir o, kimdir o? Xanbala müəllim yazır. Salamlayıram, salamlayıram. Salamlar olsun. Elvin dostumuz yazır ki, Tərtər rayonunun Kösəri kəndindən baxırıq və salamlayırıq. Elvin, məsafəmiz biraz çox uzaqdır, amma buradan salamlar olsun. Kimlər baxır sonra? İsmaili rayonundan Məhəmməd dostumuz, polis dostumuz baxır Qalacıq kəndindən, ailəsi ilə bərabər. Məhəmməd, salamlayıram. Buradan sənin valideynlərini də eşq olsun deyirəm. Toylu büsatlı günlərə hər zaman gələk. Bəli, təbriklərimiz çoxdur. İntiqam dostumuz yazır ki, Sumqayıtdan baxıram. Super verilişdir. Evdən tamaşa edirəm. Allah var eləsin. Təşəkkürlər. Yəni, bir təbrikli oxuya, sonra inciməsində. Mişay qardaşım oğlu Kamranın salamı var sizə. Allah bütün balaları saxlasın. Amin. Söylüyürük. Növbəti bir ifa. Bak, göstərək də. Göstərək də, nə olar? Hə, evi göstərək. Aha. Ya hazırda Şəbnəm Tozlu'nda oğlu baxır. İndi Şəbnəm xanım deyir ki, yəni, əyin. Pünhan kimi oynayır. Pünhan kimi oynayır. Kim salam deyir? Fuad Musayev. Fuad Musayev salamlayırıq. Rəhmətli Rasim Musayevin. Bəli, bəli, bəli. Salamlayırıq bizə baxan hər kəsi. Bəli, qardaşlar instrumental ansamblı buradadır. Fərhad Tufan buradadır. Can, əlini salamdır. Baxır da bilirəm də, baxır. Əli, mən səni öpürəm, bağrıma basıram. Gördü ya, Əli, sənin oynamağını gördük. Yaxşı da oynayır. Neçə yaş var Əlinin? 5 yaş. 5 yaş, bəli. 5 yaşdır. Amma maşallah, musiqi duyumu çox gözəldir. Şəbnəm Tozlu'nun nə olur? Mən bir qonumanım. Nə oldu, Aypür hanım? Salam söyləmədi, nə ona mən? Əliyə salam deməliydi. Hə, Əliyə salam deməliydi. Dedə, mikrofonum var, burada var. Bunun xəsiyyəti var. Bundan sonra efirdə haçan sizi görəcək, deyəcək ki, Aş əbi, o mənim dostumdur, elə deyəcək. O gözəl Gülbala, salamlayıram. Görüntülü kimi yığırsan sən? Hə, eşq olsun. Bəli. Fuad qardaşımız, Fuad Musayev salamlayırıq. Salamladıq biraz bundan öncə. Sən də narahatsan ki, mənim telefonum var. Telefonu haradadır? Telefonu haradadır, Fürhanım? Hə, məndədir. Aha, Səbinə xanımı təbrik edirəm, Xəyyam dostumuzun adından. Balaca Səbinə xanım. Bəli, hər kəsə salamlar olsun. Bugün mən sizlərə bu məqamda sağollaşacağım. Şəbnəm Tovuzlunun gözəl bir ifası ilə yekunlaşdıracaq. Öncə mən təşəkkürümü bildirəm. Şəbnəm, sənə, Pürhan, sənə var olun, əzizlərim. Fərhad, çox sağ olun. Mənim əziz dostlarım, qardaşlarım, hər biriniz var olun. Sənlə mən varam, Zərbali. Nə idi adı adın? Heybət. Heybət edəm, mən gələn dəfə danışacaq sənlə, o işarələrə görə. Bəli, Aşıq Teyli bizə tamaşa eləyir, elə bu məqamda mən Teylini salamlayıram. Bugün gəlməliydi, amma... Teyli borçalı, hə? Bəli. Gözəl insandı o, həqiqətən. Bəli, əlbəttə gözəl insandı. O, mənlə telefon danışığımız olub. Düzdə, hər dəfə... Teyli bizim əzimizdir. Teyli sadə gözəl insandı. Çox gözəl xanım. Əlbəttə ki, əlbəttə, bəli. Bəli, təşəkkürlər hər birinizə Şəbnəm Tozlu'nun gözəl bir ifası ilə yekunlaşdırır. Gəlsin qürbətdəki yarım, Allah bütün hər kəsin qürbətdəki yarını qovuşdursun. Amin. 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 Buyura. Boşa getsin, gəl ki daha həsrət bitsin, ey qürbətdə olan yarım. Güllər ötür, gecə keçir, sənsiz ömrüm necə keçir, mənsiz günün necə keçir, ey qürbətdə olan yarım. Ey
senden, ürek senden, bu can senden, kalbim vurur her an senden, ey gurbette olan yârim. Mektepli levazimatlarının DSP Elektronik'sin sponsorluğuyla akşamdan akşama bitti.